Qarabağ uğrunda gedən döyüşlərdə iştirak edən qazilərimizə, həmçinin Böyük Vətən Müharibəsi əlillərinə və Çernobıl əlillərinə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi tərəfindən avtomobillər hədiyyə olunur. Qeyd edək ki, bu avtomobillərlə Tərtər Goranboy Füzuliyə öz ailələrini sevindirməyə gedənlər də var. Çox sevincdir, gündür. Həlim də 65 yaşım tamam olur, elə bu ama böyük bir bayramdır. Əksəriyyəti 2014-cü ildən maşın növbəsində dayanan 50 qazinin sevinci Xəzər boydadır desək yəqin mübaliğə olmaz. Çünki artıq onlar Xəzər markalı avtomobilin sahibləri idilər. Gəncə şəhərindən dəvət bulmuşam, gəlmişəm. Bu ağır döyüşlərdə iştirak eləmişəm, Qarabağ döyüşlərində. Birinci qrup Qarabağ əlliyəm. Və neçə illərdir deyəndə 2016-cı ildən avtomobil növbəsində idim. Artıq 3-4 il növbədə gözlürdüm avtomobilimiz. 6 ildə oturduydum. Dünən zəng vurublar ki, maşın növbəsi çatıb, avtomobili götürə bilərsiniz. İndi yaxınlaşdığım bu günləri avtomobildən təmin olundum. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev isə bildirdi ki, avtomobillər öz yerində, müharibə əlilləri və şəhid ailələrinə mənzil verilməsi məsələsi bu ildə aktualdır. 626 mənzil təqdim edilmişdir. Bu il artıq mənzillərin təqdim olunması, 800 mənzilin təqdim olunması nəzərdə tutulur və bugünkü tarixə artıq 110 mənzil təqdim olunmuşdur və Nazirlik tərəfindən qısa müddət ərzində satın-alma prosedurları başa çatdırıldıqdan sonra ilin sonuna qədər deməli yerdə qalan mənzillərin də təqdim olunması təmin olunacaq və beləliklə 2019-cu ildə mənzil təminatı proqramı da 800 mənzil olmaqla tam şəkildə icra olunacaqdır. Qeyd edək ki, indiyədək Nazirlik müharibə iştirakçıları əlilləri və şəhid ailələrinə 6300 avtomobilin verilməsini həyata keçirib. Bu kateqoriyadan olan 6600-dən çox vətəndaş isə fərdi evlərlə təmin olunur.